Salam hörmətli izləyicilərimiz. Ballı marketin düz yanı, avtobusların sonuncu dayanacağı, məktəbə, bağçaya, idman kompleksinə yaxın bir ərazidə 9 mərtəbəli Moskva proyektli binanın 8-ci mərtəbəsində 2 otaqlı evimiz çıxıb satışa. Ev orta təmirlidir, qazı, suyu, işığı daimidir. İstilik sistemi mərkəzidir. Hal-hazırda mənzildə yaşayış yoxdur. Sənədlər qaydasındadır. İpotekaya yararlı mənzildir. Bu evimizin qonaq otağıdır. Evimizin arxasında bağça, məktəb və bazar var. Ballı market də yaxındadır. Qonaq otağı. Evin koridor hissəsidir. Bu da yataq otağıdır. Bu evimizin mətbəx hissəsidir. Bu hamam otağıdır. Bu sanitar qovşağıdır. Bir də qeyd edeyim, Hövsan qəsəbəsi Ballı marketin, məktəbin, bağçanın yaxınlığında 9 mərtəbəli binanın 8-ci mərtəbəsində 2 otaqlı orta təmirli mənzil çıxıb satışa, qazı, suyu, işığı daimidir, istilik sistemi mərkəzidir, ipotekaya yararlıdır, sənədlər qaydasında. Start qiyməti 89 min manatdır. İnşallah alıcı olsa qiymətdə endirim olar. Allah satanın da, alanın da xeyrini versin inşallah.